Əmir Ömütəllim Feyruzoğlu, Bərdaran Qaraqoni kəndi. Qarabağ kanalı yarılmaq nəticəsində evimizi su basıb. Bu cür vəziyyətdəyik. Ton yarım taxılımızı su aparıb. 200 dənə töhçəmiz məhv olub gedib, yoxdur, tapırıb. Evimizdə çat əmələ gəlib, çatlar yaranıb. Evin badbalı su ilə dolub, qardaş. İndi bu cür vəziyyətdə işləyirlər. Hazır ki, su çəkirik, saat 8-dən işləyirik belə. Yəni, bu cür vəziyyətdə ziyanlıq dəyib bizə. Çoxlu ziyanda, miqdarda ziyanlıq dəyib, qardaş. Bax, bu cür vəziyyətdəyib. Bizim vəziyyətimiz bu belədir. Ona görə də bu cür ziyanlıqlar olub bizə. Bax, belə evimiz suyun altında qalıb, qardaş. Bax, bu qədər, qardaş. Olan ziyanlıqlarımız budur. Taxılımız, unumuz islanıbdır. Hamısı yox olub, məhv olub gedib, qardaş. Ağayev Ramil Nərmanoğlu, Bərdə rayon Qaraqoni kənd sakiniyəm. Dünən Qarabağ kanalı yarması nəticəsində burada 40-50 bağ otum su aparıq. 30-a yaxın çolpamızı da su apardı. Və bu damımı su da elədim, yatdı. Bütün adiyyatı orqanlardan bizə xahiş edirlər, bizə köməkli eləsinlər. Zəli. Salam əziz və hörmətli Qədim Bərdə TV-nin izləyiciləri. Xəbər verdiyimiz kimi ötən gün günorta saatlarında Qarabağ kanalından bəndin uçması nəticəsində həm kənd qəbristanlığını, həm də Qaraqoyunlu kəndini su basıb. Yəni görülən tədbirlər nəticəsində suyun qabağı alınıb, bəndlər vurulub, müvafiq qurumlar iş başında olub, işlər operativ şəkildə davam etdirilib. Hal-hazırda gördüyünüz kimi kənd üçün heç bir təhlükə yoxdur. Günorta saatlarında olmasına baxmayaraq müvafiq qurumlar, əlaqədar orqanlar hal-hazırda iş başındadır. Gördüyünüz bax burada mən durduğum yerdə Qarabağ kanalının bənd hissəsi uçub, kəndi su basmışdır. Hal-hazırda operativ tədbirlər nəticəsində işlər görülüb, qurtarıb. Gördüyünüz kimi, bax bu vəziyyətdə işlər qaydasına düşmüşdür.